Ermənistanın ilk prezidenti Levon Terpetrosyan müxalifətin başnazir postuna vahid namizədi Vazgen Manukyanın mitingdəki çıxışını şərh edib. Xarici mediaya istinadla xəbər veririk ki, Vazgen Manukyan bildirib ki, başnazir Nikol Paşinyan nə qədər tez istifa edərsə onun üçün daha yaxşı olacaq. Onun sözlərinə görə qəzəbli insanlar Paşinyanı parçalayacaq. Terpetrosyan hesab edir ki, müxalif siyasətçinin sözləri son dərəcə təhlükəlidir və bu cür şiddət vətəndaş müharibəsi ilə nəticələnə bilər. Stat. Bunlar sadəcə sözlər olsaydı, narahatçılığa səbəb olmazdı. Ancaq Manukyan minlərlə tərəfdarla başnazirin iqamətgahını əhatəyə alıb və onun çıxışı açıq şəkildə zorakılığa hazır olduqlarını göstərir. Başnazirin vəzifəsi də az təhlükəli deyil. Onun ritorikası və davranışı vəzifədən getmək istəməməsi qarşı durmaya hazır olduğunu göstərir. Hər iki tərəf qərarlı olarsa, münaqişə qaçılmazdı. Hər ikisinin də parlamentə baskın etmək təcrübəsi var. 1996-cı ildə Manukyan, 2018-ci ildə Paşinyan. Ancaq 2018-ci ildə iqtidar hakimiyyəti Paşinyana tapşırmışdısa, bugün mövcud başnazirin bənzər bir addım atmağa hazırlıq görmədiyi açıq görünür. Statın sonu.